Xocalı fəciəsinin 28-ci ildönümü ilə əlaqədar paytaxtın Xətay rayonundakı Xocalı parkı və Ana Harayı abidəsinin yerləşdiyi ərazidə ziyarətlə əlaqədar hazırlıq işləri başa çatır. Parkın giriş hissəsinə həmçinin Xocalı və Yusif Səfərov küçələri boyunca yeni yaşyolluq örtüyü salınıb və gül kölləri əkilib. Qarənfillərdən müxtəlif kompozisiyalar hazırlanıb. Hazırlıq işlərinin axşam saatlarına yekunlaşacağı göstənilir. Hazırda məktəblilər, idarə və təşkilatların nümayəndələri və digər qruplar abidənin önünə gül dəstələri qoyur və faciə qurbanlarını anır. Qeyd edək ki, hər il fevralın 26-sında Xocalı soyqırımının ildönümü ilə əlaqədar abidəni on minlərlə insan ziyarət edir.